Bakıda payız qış mövsümünə hazırlıqla bağlı tədbirlər davam etdirilir. Bu çərçivədə paytaxtda qurumuş və aşma təhlükəsi olan ağacların kəsilməsinə başlanılıb. Əməkdaşımız Sabir Bilalov kəsilən ağacların aqibəti və boş qalan ərazilərdə hansı işlərin görüləcəyi barədə danışacaq. Reportajı izləyək. Qurumuş ağaclar parkların estetik gözəlliyinə xələl verməklə yanaşı, həm də yağışlı və küləkli havalarda insan həyatı üçün risk yaradır. Ona görə də paytaxt ərazisində 5000 kökündən tam qurumuş ağacın kəsilməsi prosesinə başlanılıb. Çox sayılı qurumuş ağaclar qeydə alınır. Bununla bağlı Ekologiya Təbii Sərvətlər Nazirliyinə birgə baxış keçirir. Burada qurumuş ağacların qeydiyyatı götürülüb. Gördüyünüz kimi bu kök üstə tam qurumuş, təbii şəraitdə qurumuş tut ağacı var. Bunlar da qarşıda gələcək havalarda güclü külək nəticəsində bunların da aşma ehtimalı var. 1200-1300-ə yaxın ağac kəsilib. Bu proses davam edir. Növbəli şəkildə, mərhələli şəkildə həyata keçirilir. Kəsilən ağacların yerində isə yenilər əkiləcək. Digər ağaclara da vaxtı-vaxtında aqrotexniki qulluğun göstərilməsi üçün müvafiq işlər davam etdiriləcək. Qurumuş ağacların kəsilməsini sakinlər də müsbət qarşılayırlar. Düz saat 12-cən, 11-cən bu yay özünüz bildiyiniz də isti oldu. Biz hamımız burada istirahat edirdik, gəlirdik, o külək, birdən külək olur, yağış olur. Bu ağacların, bu ki, bu qanadların ki, bu kəsirlər, elirlər. Bu, ona biz belə gözəl münasibət bəsləyirik. Burada çox qoca ağaclar var idi, hamısı budaqları çürümüşdü, sallanırdılar. Ağacların budağındı, təmizləndi. Mütəxəssislər deyirlər ki, kökü tam qurmuş və aşma təhlükəsi olan ağacların kəsilməsi doğru addımdır. Çünki bu üsulla həm xəstə ağacların sayı azalır, həm də onlardan müxtəlif sahələrdə istifadə olunur. Bilirsiniz ki, təbiətin özünün qanuna uyğunluğu var, təbiət də özü özün tənzimləyir. Yəni, meşə sahəsində qurumuş, xəstələnmiş, ömrünü başa bitirmiş, vermiş ağaclar götürülür. Onların yerində yeniləri əkilir və meşənin qanunvericiliyinə uyğundur və təbiətin bu sahədə özü özün tənzimləməsində, yanğın hadisələrinin qarşısının alınmasında böyük bir rol oynayır. Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən paytaxtda və regionlarda mütəmadi olaraq həm oksigen mənbəyi, həm də parkların, küçələrin abadlığı baxımından xüsusi rol oynayan yeni ağac tinclərinin əkilməsi həyata keçirilir. Həmçinin meşə təsərrüfatından sənaye məqsədləri ilə istifadə üçün tezliklə yeni layihələrin icrası nəzərdə tutulub. Bu çərçivədə Azərbaycanda sənaye əhəmiyyətli meşələrin salınması planlaşdırılır. Bu prosesdə tez böyüyən ağac cinslərindən istifadə olunacaq ki, onlar kəsilib ağac emalı sənayesində geniş istifadə edilsin. Sabir Bilalov, Cəfər Qasımov, Xəbərlər.